Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Rustov İnzibati Ərazi Dairəsinin Püstə Qasım kəndində vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda rayonun bütün aidiyyatı idarə, müəssisə və təşkilatları rəhbərləri də iştirak edib. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev tərəfindən aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Çoxdandır görüşməmişim, bilirəm ki sizin də ürəyiniz doludur. Her bir insanın kimin ne problemi var buyura bilər sualları. Mənim, buyur mənim. Buyur. Mənim, hamımıza bəllidir ki, en çok büyük kıymeti veren o mehrabın adına olan kulağa siz dediniz ki, prezident aparatından geldiler, gördüler, baktılar, çok beğendiler. Bu sizin sözünüzdür ki, belki deyirdim, Azerbaycan'da böyle bir kulağ yoktu. O bulağda deməli minlərlə insan ziyaret edir. Yol qırağı deyilən gecə gündüz sutkanın istədiyi bir vaxtında orada görsən ki insanlardır. Mənim problemim orada su problemi deməli. Su bulaqlar var orada. Deməli evin altında nə qədər ora qədər nə qədər məsafə olur? Çox deyil olsa 1 kilometr olur. Neçə? 1 kilometr ancaq. 1 kilometr. Ya ola ya olmaz heç bir 800 metr. Yani olmaz da məlum orada. Biraz o mənə çox çətin gəlir də məlum. Yani orada ben nəyi deyirəm mən? Orada sizə yarım güvə turba dəstək edir. Yani dedi ki məlum, yani kən orada mən su vadayı düzəltəcəyəm. Bir şey tikin, siz qeyd edin özünüzdə, onu köməkləyərim. Mən köməkləyərim, o kəni tikin qutarım. Mən boru ilə çəkilməsinə bir yerdə bir tutməlinə köməkləyərim. Bələdiyyə də buradadır. Xanım Xatun Elçin Əsəd, Sahib Məmmədli, Akif Şıxkərimli, Yenilik gündəlik bilgi paylaşımı üçün.